gelmişsiniz. Salam əleyküm. Müqəddəs Məryəm Ana Kilsəsi 2019-cu ildə Heydər Əliyev Fondu tərəfindən bərpa olunmağa başlamışdır və 2020-ci ildə 44 günlük müharibə zamanı noyabr ayında bərpa işləri bitirilmişdir. Buyurun, tanış ola bilərsiniz ilkin vəziyyətlə. Bu vəziyyətdir. Bəli. Günbəzi də yox idi, uçmuşdur. Bəli, uçmuşdur. Bərpa zamanı tikinin 50%-ə yaxın kərpiçləri, daşları. Sağ olun. Əziz bizim prezidentimiz, siz xoş gəlmisiniz. Sağ olun. Məryəm Ana Kilsəsinə xoş gəlmisiniz. Allah sizi qorusun, Allah Azərbaycanı qorusun. Sağ olun, çox sağ olun. Həmçinin həyat yanı sahə abadlaşdırılmış, sahəsi hasarlanmış, vəftiş üçün bulaq yaradılmış, üç görməkçə yaradılmışdır. Bulaq hardadır? Uzadır. Sən, üç bulaq. Salam əleyküm. Salam əleyküm. Xoş gəlmisiniz, cənab. Xoş gəlmisiniz. Salam, xoş gəlmisiniz. Salam əleyküm, cənab. Xoş gəlmisiniz. Salam, xoş gəlmisiniz. Salam əleyküm, xoş gəlmisiniz. Salam əleyküm, xoş gəlmisiniz. Tavanı, döşəməsi dəyişdirilmiş. Kilsə ilkin olaraq 12-ci əsrdə tikilmişdir, aşağı hissəsi. Onların dağıntılarını da siz görə bilərsiniz. Biz onların bəzilərini bərpa eləmişik. İkinci hissə isə 1898-ci ildə davam elətdirilmişdir və bərpa olunmuşdur. Ha, belə uçmuş vəziyyətdə idi. Gördüklər, çox pis vəziyyətdə idi. Bərpa zamanı Afina xaricəsində olmalı işlər aparılmışdır. Həm daxili, həm xarici tərtibata heç bir xələl gətirilməmişdir. Və biz çalışmışıq ki, o vaxt tikinti zamanı istifadə olunan tikinti materiallardan istifadə edir. Bu kərpişlər yeni yarın. Bəli, 1898-ci ildə ona tikilmişdir. Biz bu kərpişlərin təqribən 50%-ını dəyişdirmişik. Ancaq köhnə kərpişlərdən istifadə edirik. Mən Leyla danışmışdı. Ki, burada olarkən bu söhbət əsnasında məsələ qaldırıldı bu küçəylə bağlı. O da indi Bakıya gələn kimi dərhal məsələni qaldırdı və ondan sonra bərpa işlərinə start verilmişdir. Və bildiyiniz kimi 2-ci Qarabağ müharibəsi dövründə bu kilsənin açılışı olmuşdur. Evet. Aynı yerdisində, hər gündə açılış olmuşdur. Evet. Yenidən açılış olmuşdur. Bizim müdür prezidentimiz Leyla xanım tək sizin qızınız deyil, bu bizim qızımızdır, bu de qızıdır. Bir xaricinin, bəli, bu kilisəni bizə hədiyə elədi. Bu baxmayaraq ki, pandemiya, tüm ili, 44 gün müharibə, bir gündə bərpa işləri burada dayanmadı. 9 xalq nümayəndələri burada çalışıblar. Çox sağ olun. Hudi xalqının çox böyük tarixi mirası var və indi həm Qəbələ rayon ərazisində və eyni zamanda azad edilmiş torpaqlarda siz gedirsiniz, ibadətini edirsiniz, həm Xudavəngdə, həm Ağoğlanda. Orada digər də Udi xalqına məxsus olan məbədlər var. Onların böyük hissəsi elə dağılmış ya da ki, yarı dağılmış vəziyyətdədir. Onları da bərpa edəcəyik. O kilsələrə də siz gedəcəksiniz. Siz indi Xudavəngdə bir neçə dəfə olmuşsunuz? Olmuşdur. Bir ayın 11-də gəlmişdik Laçından, Ağoğlan kilsəsindən. Bəli, gəlmişdik. Olmuş, 7 dəfə səfərimiz oldu cənab prezidentimiz. Çox yaxşı. Bundan sonra da olacaq. Çünki bu böyük bir tarixi irsdir. Bizim mirasımızdır. Və bu günlərdə Şuşada Xarı Bülbül festivalında Udi xalqının nümayəndələri orada çıxış etmişdilər və sizdən olan nümayəndə də var idi orada. Bu da bir də onu göstərir ki, bütün Azərbaycanda yaşayan xalqlar bir ailə kimi yaşayır. Və uzun fasilədən sonra Şuşada təşkil edilmiş Xarı Bülbül festivalının ilk günündə Azərbaycanda yaşayan xalqlar səhnədə çıxmış və öz mədəniyyətini nümayiş etdirmişlər və eyni zamanda bizim birliyimizi biz hamımız nümayiş etdiririk. Və bu kilsənin bərpa edilməsi də bizim birliyimizi təcəssüm etdirir. Bəli, sağ olsun Heydər Əliyev Fondun işçiləri. Yoxan, sizi öz təşəkkürümüzü bildiririk. Bizim çox gözəl iş görüblər, bərpa işlərlə. Hamı biz təbrik edirik bu bayramı görə. Sağ olun, edək.
olduğuna göre çıkmışdılar. Gəldim daşlar. Biz Kuryanda çaydan bu daşları tapdıq, onları kestik. İlkin konsepsiya uyğun olaraq değişdi onları və bərpa etdik. O orijinaldır nəfər, ona görə kürmüşüm. Həmçinin kərpiçlər. Bəli, bəli. Çıraqlar, işıqlandırma sistemi, hamısı qədim konsepsiya uyğun olaraq, bəli, o stildə. O stildə bəzədir. Cənab Prezident, bu vaxtda Azərbaycanın ən böyük kilsələr, Qafirlah kilsələr, Müqəddəs Məryəm Ağzəyə görə, 3 dənə bəlir. Həm Müqyasdan, həm də ən böyük kilsələrdən biri. Alban kilsələri çox zaman, çox elə tərtibatı çox geniş olmayıb. Ona görə biz o konsepsiyada sadə. Çox demək ikonalı olmayıb, çox sadə olur. Bir şey dikkat. Sovet vaxtında istifadə olur. Bura fındıq skladı. Ambar olur. Qalxız dövründə. Sonra müstəqillik dövründə burada bir kilsə bərpa olundu. Mədəniyyət Naziri Norveç Ermənilər Təşkilatı ilə Türkiyə ilə gələndə. Bəli, bəli. O militer olanda o vaxtdan bizdə o kilsə bərpa olundu. Sonra bu kilsəndə bizim Leyla xanımın dəstəyi ilə bizim bu bir kilsə tərəfində bərpa olundu. Kiş kəndindəki kilsə bundan kiçikdir. Çox əski birinci kilsədir. O balacadır. O bir fərq. Forması birinci kilsədir. Ən birinci Kafkazın ən qədim kilsənin anası deyirlər. Ən qədim kilsədir. Can Prezident, biz Alban konsepsiyasını alınmalıq. Ermənilər bunlar özünləşdirmişdilər. Adətən ermənilərdə Qriqoryan kilsəsində altar hissəsi daha hündür olur. Albanlarda isə üç pləkandan ibarətdir. O çox memarlıqsa əsas fərqli elementdir. Biz onun üstünü açanda gördük ki, ermənilər onun üstünü Bunların üstünde bağlanmışlar. Çalışıblar ki. Sizin elinizdən almışlar. Bəli. Biz sadəcə imtina eləyib saxladıq. Faktiki biz erməniləşdirmişik. Diqqət nasıl kimi erməniləşdirmişik. Bilirəm, onların məqsədi o. Məqsədi o ki, biz onların içində nə tərdimi? Bəli, əriyə. Öyle bir bilirəm. Və cənab Prezident, çox maraqlı bir fragment sizə gətirdim. Bu Sinayda tapılan, deməli, müqəddəs Katarina kilsəsindən tapılan əlyazmalardır. Burada dünyanın ən məşhur lingvistlər tərcümə edib Alban əlifbasıdır. Görürsünüz hansı budur? Bəli, bəli. Alban əlifbası. Bax görürsən nətər çox maraqlıdır özü də. Özü də 9 il ərzində tərcümə edib bu dilin əsasında. Deməli bu əsas onu göstərdik. Albanların deməli öz əlifbası 100 il ərzində kilsəsinə qalıb olur. Olub. Bu məşhur Avropa alimləri təsdiq olunmuş kitabdır. Sonra hər bir vərəqi görsün, orijinallar. Mən özüm Sinayda olmuşam, görmüşəm. Hə, görmüşsünüz onları. O məşhur lingvistlərlə, Zazaliksidir, sonra Gipertdir bunlar. Sonra bu kimbə görsün, orijinallar. Bu əlifbanı təbliğ eləmək lazımdır. Yavaş-yavaş onu istəyir təbliğ eləmək. Biz indi latin grafika ilə işləyirik 49. Sonra bu həmin kitabı orijinalla 9 ildə tərcümə ediblər alimlər. Siz gərək bu əlifbada indi Mədəniyyət Naziri birlikdə indi işləyərik, kitablar da dərc olunsun, uşaqlar da bu əlifbanı bilsinlər ki, bu bərpa olunsun. Çünki bu əlifba demək olur ki, istifadə olunmur. Onu yerə bərpa eləyək. Elmlər Akademiyası, Mədəniyyət Naziri. Kopyanı vermişik, onlar da işləyəsinlər. Heydər Əliyev Fondu da məşğul olun. Bu əlifbada kitablar da dərc olunsun və uşaqlar da bu əlifbanı bilsinlər ki, bu əlifbanı biz bərpa edək. Cənab Prezident, bizim müqəddəs kitab birinci dəfə latin dilinin əsasını tərcümə olunubdur. Onu sizə veririk. Birinci dənə bunu heç təqdimat eləməmişik. İvel Girk'də müqəddəs kitab. Alban dilində. Özümü tərcümə edir. Özü də rast görün tərcüməçidir. Bir tərcüməçidir. Biz bunu 49 hərflə istifadə edirik. Maddadan kitab. 49 hərf var. Qədim 52-dir. Biz bunu 49 ilə ki, bir az yüngül olsun kompüter dərsindən. Sonra burada məktəblərdə bizim ana dili dərsi keçir, latin dilinin əsasında 4-cü sinifə kimi. Çox yaxşı. Alban dili də gələk yaşasın. Bütün
Yani udiler bilmelidirler. Mütləq. Ya udiler hamısı bilirlər. Udiler bugün Azərbaycan dilini çok güzel bilirlər. Bu öz yerində Azərbaycan dili dövlət dilidir. Ama Alban dili təkcə məişətdə yox, yani geniş ve de udiler arasında istifadə olunmalıdır. Yine müqəddəs kitablar bırakırıq, təqvimlər bırakırıq, eləyirik, yavaş yavaş bərpə edirik. Mənim prezidenti noyabrın 24-də Ağdamda meçidin önündə, mən də 4 gün sonra o mən də orada idim, Robert mənim də orada idim. Siz bütün dünyaya bəyənirdiniz ki, işğal olmuş torpaqlarda biz bərpələyəcəyik kiliseleri, meçidləri, manastırları, udi qardaşlar burada gələcəklər. Siz bizi yaşattınız. Biz gittik. Biz gittik. Biz Tuğda da diyen sözde de gittik. Bir kardeş de buraya geleceğler. Bir de dedi ki geldik. Yan projede. Sizi verdik. Biz geldik. Öyleydi. Tarihi edalet berpa edildi. Can sağ olun. Uzun ömür. Sağ olun. Sağ olun. Allah sizin ailenizi korusun. Biz hem işte daimi dua eliydik. Bu kilisede. Bizim yerisi adında kilisede. Qarabağda da. Sağ olun. Bütün Udi kardeşlerimize salamlarımı çatdırın. Bütün icma nümayəndələrinə. Həmişə siz bilirsiniz, birinci dəfə deyil, mən buradayım. Üçüncü dəfə. Bəli, bəli, çox gözəl yaptınız. İkinci dəfə gələndə məktəbin açılışında. Məktəbdə oldu, birinci açılışda. Bəli, indi mənə dedilər ki, bir məktəbin də təmirinə ehtiyac var. O göstərişi də verəcəm. Məktəbdə 68-ci ildə tikilmiş məktəb, yararsız vəziyyətdədir. Sərəncam da imzalanacaq ki, o məktəbi də bərpa edəcək. Və bütün başqa işləri də nə lazımsa, mən hər zaman sizin yanınızdayım. İki məktəbimiz var, hansıdır 150-dən çoxdur yaşı. İki məktəb. Çox gözəl etnografik muzeyimiz var. Təmirə ehtiyacı olan da iki məktəbdir, yoxsa bir məktəb? Çünki mənə 4 nömrəli məktəb dedilər. Bir də hansıdır? Bir nömrəli məktəb var. 1 və 4. Bəli, 1 və 4. Onu həmən məktəbin həyətində kilisə də var. Amma bir nömrəli 150-dən çoxdur yaşı. O bir məktəblər necə vəziyyəti? O da pis. Bəli. Onu biz. Bir məktəb 72-ci ildə yanaşı məhəllə. Cənab bu cavanlar bizim gənclər üçün gələcəkdə bizə böyük bir ehtiyac idman kompleksinə təşkil edəcəyik. Bəli. Burada kənddə də yer var burada. Var. Həmin məktəbin həyətində yer var. Həmin bir yer var. Yaxşı. Onda siz məşğul bu bir nömrəli məktəbdir. Bəli, bir nömrəli məktəb. Yaxşı. Qalan hissəsinə çox dəstək görürük. Onda çox bir nümrəli məktəblə bağlı yəqin ki, Heydər Əliyev fondu bütün işləri görəcək. Bəli. Təmir, idman, 4 nümrəli məktəbdə dövlət fəsliyilə. Həmən kilisə nəhətindədir. Həmən nömrə olduğu kilisə nəhətindədir. Bəli, bəli, bəli. Bu kilisənin yanındadır. Gedək baxaq bura. Gedək. Bu bizim simvolumuzdur. Görürsünüz, bak. Bizim kilisənin simvolu. Görürsün, bunlar onlar. Bu Alman kilisənin simvolu. Orada olan o haçın təsviridir. Ayrı bir dünya. Cənab prezident, 8-ci bir də müqəddəs 8 dənə haçdır. Demə 12 dənə apostol 8-lik. Bunu biz girəndə Tuğda da gördük. Müqəddəs Yelisey kilisəsi 1823-cü ildə inşa olunub. Tolerantlığın kiçik modeli olan Nic qəsəbəsində hazırda 3 kilisə, 2 məscid var. Dünyadakı 10 minə yaxın Udinin 4 minə yaxını Qəbələnin Nic qəsəbəsində yaşayır.